Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bağdat hökuməti ölkənin şimalından gələn separatizm təhlükəsini aradan qaldırmaq üçün təsirli addımlar atmasa, İran ordusu bu əraziyə yenidən zərbələr endirəcək. Oxu24.com-un Teslim agentliyinə istinadən məlumatına görə, İslam İnqilabi Keşikçiləri Korpusunun quru qoşunlarının komandanı General Məhəmməd Pakpur qonşu ölkənin hakimiyyət orqanlarına xəbərdarlıq edib. O xatırladıb ki, hökumətlər arası razılaşmaya əsasən rəsmi Bağdat terrorçularla mübarizə aparmağı, onları tərk silah etməyi və İraqdan qovmağı öhdəsinə götürüb. Ötən ilin sentyabrında İran ordusu İranda qadağan olunmuş strukturlara, o cümlədən Komilə təşkilatına və İraq Kürd Demokratik Partiyasına qarşı bir sıra hədəfli zərbələr indirib. Həm raketlərdən, həm də kamikadze pualardan istifadə edilib. Tehran bu təşkilatları İranda vəziyyəti sabitliyi pozmağa cəhd etməkdə və silahlı yaraqlıları İran sərhədlərinə köçürməkdə ittiham edib.